Arazdəyər də Bakının nəzarətinə keçəcək. Kərkidən sonra Ermənistan tərəfi strateji əhəmiyyət kəsb edən Arazdəyər kəndini də Azərbaycanın nəzarətinə verəcək. Bu barədə icmal verilişinin efirində erməni hərbi ekspert Artur Yegazaryan bildirib. Hazırda Kərkinin Bakının nəzarətinə verilməsi üzrə işlərin görüldüyü bildirilir. Bundan sonra isə Arazdəyər kəndi Azərbaycana təhvil veriləcəkdir. Qeyd edim ki, bu kənd Azərbaycan üçün strateji coğrafiya əhəmiyyətə malikdir. Azərbaycanın əsas istəyi bu torpaqlarda Azərbaycanlıların yaşamasıdır, deyə erməni ekspert bildirib.